Gürcüstan Daxili İşlər Nazirliyi 9 qanlı oğrunu saxlayıb. Lentazın məlumatına görə David Kraspedyani, Giyagiorgadze, Roman Xmaladze, Laşa Barateli, Tendo Kaperi, Revaz Lartubanizde, Akaki Tuguşu, Giyagageliyani barəsində polis bir neçə ay ərzində gizli araşdırmalar aparıb. Axtarışlar nəticəsində təqsirləndirilən şəxslərin bir-biri ilə və xaricdə olan qanunlu oğrularla əlaqə saxladıkları kompüterlər və mobil telefonları götürülüb. Qeyd edək ki, onlar təkcə Tbilisidə deyil, həmçinin Ümreti, Semegrela və Acarstan bölgələrində saxlanılıblar. Təqsirləndirilən şəxsləri 3 ildən 15 ilə qədər həbs gözləyib.